Rusiyanın Belqorod vilayətinin Tomarovka qəsəbəsində silah ambarında partlayış baş verib. Məlumatı Telegram kanalında Belqorod vilayətinin qubernatoru Vladislav Gladkov yazıb. Qubernator ərazidə təhlükəsizlik tədbirlərinin görüldüyünü deyir. Partlayışdan sonra Severni Donetskdən keçən körpü bağlanıb. Rusiya Telegram kanallarının yazdığına görə partlayışdan bir qədər əvvəl qəsəbənin üzərində hərbi helikopterlər görünüb. Xatırladaq ki, Belqorod vilayəti Ukrayna ilə sərhəddə yerləşir. Bugün həmçinin Rusiyanın Ukrayna ilə sərhəddə yerləşən Kursk və Voronej vilayətlərində də partlayış səsləri eşidilib. Руки трусятся. Близко совсем. Ну что, война? Так вот. Не ладно. Подожди, вот ты перед.